Hörmətli kanalda izləyicilərimiz, bugün biz sizə Xırdalan şəhərində yeni tikili 16 mərtəbəli binanın 9-cu mərtəbəsində ümumi sahəsi 64 kvadrat olan tam təmirli, qazlı, kubçalı mənzil təqdim edirik. 3 otağa düzəlmə mənzildir. Gördüyünüz otaqdır. Burada balkon, mətbəx olunub. Digər otağı sizə göstərim. Burada digər otaq. Bina tam yaşanışlıdır, lifti işləyir. Burada balkonudur, qazı var. Çox gözəl təmir olunmuş mənzildir. Dekor abolarla işlənib. Burada düzəlmə balaca otağıdır. Prizrek olunmuş otağıdır. Və sanitar qovşağı. Təmirdən sonra yaşayış olmayıb. 64 kvadrat ümumi sahə, kubçalı binada qiyməti 60.000 manatdır. Ətraflı məlumat almaq üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı və bildirişləri açmağı unutmayın. Sağ olun.